Braziliyanın MMA döyüşçüsü Mauro Scioli polis tərəfindən öldürülüb. Hadisə Porto Alegre şəhərində baş verib. Hadisə nəticəsində idmançının sevgilisi və bir polis əməkdaşı yaralanıb. Scioli həmin vaxt xidmətdə olmayan şəxslə mübahisə edib və asayiş keşişçisini qasıq nahiyəsindən güllələyib. MMA döyüşçüsü daha sonra köməyə gələn digər polis əməkdaşlarına atəş açıb və kürəyindən yaralanıb. Buna baxmayaraq o maşını başqa küçəyə sürüb və orada digər avtomobilə çırpılıb. İdmançı hadisə yerində vəfat edib.